Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bir neçə sərəncam imzalayıb. Sərəncamlarla sizi tanış edirik. Prezident İlham Əliyev Ramil Usubovun Azərbaycan Respublikasının Daxili İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Prezidentin digər sərəncamı ilə Ramil Usubov Azərbaycan Respublikasının Prezidenti yanında Təhlükəsizlik Şurasının katibi təyin edilib. Prezident İlham Əliyev Vilayət Eyvazovun Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Vilayət Süleymanoğlu Eyvazov Azərbaycan Respublikasının Daxili İşlər Nazirinin birinci müavini vəzifəsindən azad edilib. Dövlət başçısının digər sərəncamı ilə Vilayət Süleymanoğlu Eyvazov Azərbaycan Respublikasının Daxili İşlər Naziri təyin edilib. Prezident İlham Əliyev Mədəd Quliyevin Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Mədəd Qəzənfəroğlu Quliyev Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi vəzifəsindən azad edilib. Prezident İlham Əliyev Mədəd Quliyevin Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilməsi haqqında da sərəncam imzalayıb. Sərəncamla Mədəd Qəzənfəroğlu Quliyev Azərbaycan Respublikasının Müdafiə Sənayesi Naziri təyin edilib. Prezident İlham Əliyev Əli Nağıyevin Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamla Əli Nağıoğlu Nağıyev Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi təyin edilib. Prezident İlham Əliyev Azərsilah Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 19 yanvar tarixli 466 nömrəli fərmanının ləğv edilməsi barədə sərəncam imzalayıb. Sərəncamla Azərsilah Açıq Səhmdar Cəmiyyətinin yaradılması haqqında Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 19 yanvar tarixli 466 nömrəli fərmanı ləğv edilib.